Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar, günün aktual aynası Xəzər Aktual yenidən efirdədir. Bugün icbari tibbi sığortanın tətbiqindən danışacaq. Məlum olduğu kimi, tibbi sığorta haqqında qanuna dəyişiklik edilir. Bununla bağlı parlamentdə müzakirələr aparılır. Artıq ikinci oxunuşda bu dəyişikliklər qəbul edilib və bir sıra yeniliklər artıq ictimaiyyətə açıqlanıb. Xəzər Aktualda günün aktual müzakirə mövzusu da təbii ki, icbari tibbi sığortanın tətbiqi ilə bağlıdır. Mövzunu studiyamızın qonaqları iqtisadçı alim Vüqar Bayramov və Yeni Həyat Humanitar və Sosial Dayaq İctimai Birliyinin sədri Nailə İsmailova birlikdə müzakirə eləyəcəyik. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bugün studiyamızda jurnalist həmkarımız və İlahiyyat İnstitutunun tələbələri iştirak edirlər. Onları da müzakirələrdə fəal iştirak etməyə dəvət edirəm. Vüqar müəllim, ilk öncə təbii ki, rəqəmlərdən başlayaq. Bəlli olduğu kimi icbari tibbi sığorta haqlarının müəyyənləşdirilməsi ilə bağlı qanunvericilik səviyyəsində bir sıra rəqəmlər artıq bəllidir və bu haqların hesablanması necə hesab edirsiniz? 8000 manatdan yuxarı rəqəmlərin ortaya çıxması əmək haqları ilə bağlı və ya 8000 manatdan aşağı 2%-in tətbiq olunması ilə bağlı məsələ reallığa nə dərəcədə uyğundur və bu hesablamalar ümumiyyətlə icbari sığortanın tətbiqinə nə vəd edir? Əvvələ təbii icbari tibbi sığortanın tətbiqinə ehtiyac vardır. İcbari tibbi sığorta vətəndaşlarımızın məhz tibbi sığorta sənədindən istifadə etməklə səhiyyə xidməti almasına imkan yaradacaq və bu kontekstdə nəzər alsaq ki, bugün dünyanın inkişaf etmiş ölkələrinin demək olar ki, hamısında hətta yəni nə qədər çətin olsa da Amerika Birləşmiş Ştatlarında icbari tibbi sığortanı müəyyən bir neçə il öncə tətbiq etməyi bacardı. İcbari tibbi sığorta tətbiq olunur. Amma sözsüz icbari tibbi sığortanın səmərəli tətbiqi çox vacibdir. İcbari tibbi sığorta əhəmiyyətlidir. Amma məncə əhəmiyyətli məqam ondan ibarətdir ki, icbari tibbi sığortanı səmərəli şəkildə və eyni zamanda əhatəli şəkildə və bütün vətəndaşlarımızın istifadə edə biləcəyi şəkildə tətbiq etmək mümkün olsun. İcbarilik o anlama gəlir ki, bütün vətəndaşlarımız tibbi sığortadan istifadə etmək imkanına və hüquqına malik olacaqlar və Elçi müəllim, siz qeyd etdiyiniz rəqəmlər təbii icbari tibbi sığorta tətbiq edilən zaman dövlətin müəyyən bir öhdəliyi var. Dövlət təbii ki, bu məsələyi düşünürəm ki, toxunmaq imkanımız olacaq. Dövlət müəyyən kateqoriya vətəndaşların tibbi sığorta haqlarının ödənilməsini öz üzərinə götürür və söhbət tibbi sığorta haqqını ödəyə bilməyən və ya ödəməkdə çətinlik çəkən vətəndaşların dövlət tərəfindən bu istiqamətə dəstəklənməsi ilə gedir. Eyni zamanda məşğul vətəndaşlarımız üçün icbari tibbi sığorta şirkət, yəni onu işə götürən və işçi tərəfindən ödənilir. Və qeyd etdiyiniz kimi, təbii ki, burada ən çox müzakirə olunan və ya müzakirə olunmalı məsələlərdən biri 8000 manata müəyyənləşdirilməsidir. 8000 manat bəlkə də vergi məcəlləsinə edilən dəyişikliklər əsasında əsaslanaraq müəyyənləşmiş bir rəqamdır. Amma nəzərə alsaq ki, vergi məcəlləsində 8000 manat gəlir vergisindən azad olunan hissədir və təbii ki, bunun 8000 manat müəyyənləşdirilməsi onunla bağlıdır ki, qeyri-net və qeyri-dövlət sektorunda daha çox vətəndaşlarımızın gəlir vergisindən azad olunmasını təmin etmək mümkün olsa və təbii ki, bu da həm də qeyri-rəsmi məşğula qarşı mübarizə baxımından çox vacib idi. Amma icbari tibbi sığortada 8000 manatın necə müəyyənləşdirilməsi təbii ki, şübhəlidir. Əslində, sual doğuran məqamlardan biridir. Çünki nəzərə alsaq ki, ölkə üzrə orta aylıq əmək haqqı təxminən 600 manata yaxındır. Və 8000 manat ölkə üzrə orta aylıq əmək haqqıdan təxminən 13 dəfə çoxdur. Və bu demək ki, əslində, o vətəndaşlarımızın, xüsusən icbari tibbi sığorta ödənişi zamanı daha aşağı faiz və ya güzəş hüququ olacaq ki, onlar orta aylıq əmək haqqıdan 13 dəfə çox əmək haqqı alırlar. Və xüsusən nəzərə alsaq ki, qeyri-neft və qeyri-dövlət sektorunda 8000 manat əmək haqqı alan vətəndaşlarımızın sayı çox deyil və rəsmi statistikada göstərir ki, 8000 manat alan əmək haqqı alan vətəndaşlarımızın ümumi əmək haqqı portfelindəki payı böyük deyil. O baxımdan təbii ki, nəzərə alsaq ki, müzakirə mərhələsindədir və təbii ki, xüsusən də haqqın aşağı haqq tariflərini beləcə də yuxarı tariflərini bir-birindən ayıran meyyarın, yəni əmək haqqı meyyarının iqtisadi və sosial baxımdan əsaslandırılması çox vacibdir. Meyyar bir mənalı şəkildə ölkədəki gəlirlik səviyyəsinə, əmək haqqı səviyyəsinə uyğun olmalıdır. Eyni zamanda bu tibbi haqlar ödənilməsi
nə işə götürən, nə işçi üçün hər hansı bir ciddi ağırlıq yaratmamalı. Çünki nəticə itibarilə əvvəlki dövrlərdə də görmüşük ki, nə qədər çox ödənişlər müəyyənləşirsə əmək haqqıdan, işə götürən, hətta işçinin özü o qədər çox əmək müqaviləsini rəsmiləşdirməkdən yayınmağa çalışır və ya əmək müqaviləsində daha aşağı əmək haqqı göstərməyə meyllənir ki, daha az ödəniş etsin. Ona görə o baxımdan meyarların məncə müzakirə olunması və meyarların mövcud reallıq və çağırışları uyğunlaşdırmasına ehtiyac var ki, növbəti mərhələdə biz yenidən qeyri-rəsmi məşğulluğun səviyyəsinin artmasını müşahidə etməyik. Burada önəmli bir məqam var, birbaşa elə rəqəmlərlə bağlı olduğuna görə davamlı olaraq sualı sizə verirəm. Minimum əmək haqqından 48%-dən söhbət gedir müəssisələr tərəfindən ödənilməsi nəzərdə tutulan. Bu konkret olaraq o qədər də aydın deyil, yəni açılış şərhləri verilməyib. Kimlər üçün nəzərdə tutulur və bu rəqəm nə dərəcədə əsaslandırıla bilər? Təbii rəqəm yenə kifayət qədər böyükdür. Əvvəla nəzərə alsaq ki, müəyyən kateqori vətəndaşlarımız icbari tibbi sığorta ödəməkdən azad olunacaq. Bunlar eyni zamanda az təminatlı vətəndaşlarımızdır. Əslində, minimum əmək haqqı alan vətəndaş az təminatlı vətəndaş hesab olunur. Çünki o minimum əmək haqqı səviyyəsində əmək haqqı alınır. Yəni, az təminatlı o anlama gəlmir ki, təminatı yoxdur. O anlama gəlir ki, təminatı var, amma azdır. Və deməli, dövlət dəstəyinə ehtiyac var. O baxımdan, xüsusən də icbari tibbi sığorta haqqının həmişə götürən, həm işçi tərəfindən minimum əmək haqqı ilə əlaqələndirilməsi və uyğunlaşdırılması düşünürəm ki, iqtisadi baxımdan arzu olunan deyil. Çünki minimum əmək haqqı xüsusən də yəni burada təbii ki, paketlərin qiyməti nəzərə almaqla minimum əmək haqqı ilə paketin dəyəri uyğunlaşdırılmağa çalışıb. Çünki paketin bir bəlli dəyəri var, sığorta paketinin və sığorta paketinin alınması üçün də vətəndaşın işləyən məşğul olan və ya işləyən vətəndaşımızın ödəniş etməsinə ehtiyac var. Amma minimum əmək haqqı səviyyəsində əgər vətəndaş əmək haqqı alırsa, təbii ki, sən işə götürən, yəni həmin əmək haqqını verən, sən minimum əmək haqqı alan vətəndaşın praktik olaraq ödənişlərə cəlb edilməsi arzu olunan deyil. Çünki minimum əmək haqqının məbləği ona minimum yaşayış imkanı yaradır. Və minimum yaşayış imkanı yaradan əmək haqqıdan yenidən ödənişlərin olması, hər hansı bir səhiyyə xidməti və ya tibbi xidmətin alınması ilə bağlı təbii ki, sosial baxımdan arzu olan hesab edilə bilmir. Çünki yenidə qeyd etmək istərdim ki, az təminatlı vətəndaşlarımızın sosial haqları dövlət tərəfindən ödəniləcək və minimum əmək haqqı alan vətəndaşlarımızın az təminatlı vətəndaşlarımız kimi haqlarının dövlət tərəfindən ödənilməsi daha məqsəd uyğun olardı. Təşəkkür edirəm. Təəssüf edirəm ki, İcbari Tibbi Sığorta Agentliyinin təmsilçiləri bu gün bu və ya digər səbəbdən verilişdə iştirak etmirlər. Ona görə məsələyə daha çox iqtisadi və sosial yöndən yanaşmaq məcburiyyətindəyik. Amma sizə təbii ki, Nailə xanım, bir sual vermək istəyirdim. İcbari Tibbi Sığortanın mərhələli şəkildə tətbiqi ilə bağlı. Bildiyiniz kimi artıq ölkənin bir sıra rayonlarında pilot layihələr həyata keçirilib. Bu pilot layihələr haqqında müsbət fikirlər səsləndirilib. Amma indiki halda Azərbaycanda da bütöv ərazi üzrə, ölkə ərazisi üzrə 4 mərhələdə bu prosesin həyata keçirilməsi gözlənilir. Birinci olaraq bölgələrdən başlayacaq, ən sonunda isə Bakı şəhərinə gəlib çıxacaq. Bu arədə fikirlərinizi almaq istəyirəm. Dəvətə görə çox təşəkkür edirəm Elçin müəllim. Çox aktual mövzuya, yəni gündəmdə olan mövzuya toxunmuşsunuz. Təbii ki, bizim də öz fikirlərimiz var. Əlbəttə ki, biz bir vətəndaş cəmiyyətinin üzvü olaraq biz sizin də söylədiyiniz kimi daha çox regionlarda oluruq, yəni layihələrimizlə bağlı və insanların Vüqar müəllim də söylədiyi kimi az təminatlı ailələrin minimum şəraitə uyğun olaraq yaşadığının şahidi oluruq və elə bizim təşkilatın özünün də məramnaməsində az təminatlı insanlarla çalışmaqdır. Sizin o söylədiyiniz kimi mərhələli şəkildə. Təbii ki, mən özüm bunun şahidi olmuşam. Bilirsiniz ki, pilot layihə olaraq Mingəçevirdə və Yevlax rayonunda, Mingəçevir şəhərində bu pilot layihə tətbiq olunub və o artıq insanların ümumiyyətlə icbari tibbi sığorta ilə bağlı müəyyən mərhələdən özləri də keçiblər, belə deyək, insanların özləri də. Və özümün şahidi olduqlarından çıxış eləyərək deyirəm ki, məsələn, mən Mingəçevirdə olmuşdum həmin zamanda və təsadüfən xəstə halda daxil olmuşdum xəstəxanaya. Orada insanların, az təminatlı ailələrdən olan insanların həmin
tibbi sığortadan necə yararlandıqlarının şahidi oldum və bunu çox əhali, az təminatlı insanlar, çox ailələr çox belə deyək müsbət qarşılamışdılar. Bu da mənə elə gəlir ki, artıq onun göstəricisidir ki, demək ki, icbari tibbi sığorta mütləq və mütləq ki, daha çox az təminatlı insanlar yararlansınlar. Düşünürəm ki, sosial baxımdan məsələyə yanaşmış olsaq, elə az təminatlı ailələr doğrudan da icbari tibbi sığortanın tətbiq olunması ilə bağlı onlar üçün çox faydalı olacaq və bu haqda Vüqar mənim də çox geniş məlumat verdi ki, yəni o onların deyək ki, gəlirlərindən tutulan hissə dövlət bunu qarşılayacaqdı. Çox maraqlıdır ki, insanlar da mənə elə gəlir ki, bu baxımdan dövlətə qarşı olan belə deyək ki, o etibar, inam, etimad daha yüksək səviyyəyə qalxır. Bu mənada, yəni mən sosial baxımdan deyirəm. Çünki az təminatlı insana nə lazımdır? Həkimə gedəndə minimum belə deyək ki, tələbatı ödənilsin, tələbatı ödənilsin və pul xərcləməsin, maliyyə ondan çıxmasın. O baxımdan mən düşünürəm ki, mərhələli şəkildə olsa, daha çox mən onu da xüsusilə qeyd etmək istəyirəm ki, mərhələli şəkildə bu aparılarsa, daha çox ucqar rayonlardan, regionlardan başlanılsa, mən düşünürəm ki, bu da bir təklif olaraq deyirəm, bu daha münasib olar mənim düşüncəmə görə. Təşəkkür edirəm, Nərxan. Qarməlim, ikinci bir istiqamətdə diqqət yetirək. Ölkədə qeyriyyət sektorunun, özəl sektorunun inkişafı prioritet vəzifə kimi qoyulub. Amma icbari sığortanın tətbiqi ilə daha çox dövlət tibb müəssisələrinə axın çoxalacaq. Yəni, üstünlük prinsip etibarilə onlara verilir. Bu, rəqabətə təsir göstərə bilərmi? Yəni, birinci məqam bundan ibarət. Əvvəla, Elçin mənim izazənizlə bir məqamda öz fikrimi bildirmək istərdim ki, buyurun. Əvvəlki sualına bağlı. Buyurun, buyurun, əlbəttə. Ətraflı cavab verdi. Sadəcə, qısa olaraq əlavə etmək istərdim ki, nəzərə alsaq ki, 2 il müddətində Yevlax və Mingəçevirdə pilot olaraq layihə icra olundu. Mingəçevirin seçilməsi ondan bağlıdır ki, Mingəçevir şəhərdir, Yevlax rayondur və şəhər və rayonlarda onun tədbiqinə çalışıldı. Amma məncə, daha böyük bir şəhərin seçilməsinə ehtiyac vardır. Çünki icbari tibbi sığortanın tədbiqi çox mühüm hadisədir. Amma eyni zamanda ən mühüm odur ki, səmərəli tədbiq olunsun, əhatəli olsun, öncə də qeyd etdiyimiz kimi və onun xüsusən uğurla tədbiq edilməsi çox vacibdir. Və o baxımdan pilot olaraq daha böyük şəhərdə, Gəncədə və ya Sumqayıtda onun tədbiq edilməsi və onun tədbiqinin müşahidə edilməsinə ciddi ehtiyac vardır. Çünki İcbari tibbi sığortadan ciddi problemlərdən biri qeyri-rəsmi məşğulluqdur və qeyd olunduğu kimi qeyri-rəsmi məşğulluq, hətta özəl sektor inkişaf fonunda biz gizli iqtisadiyyatın dövriyyəsini müşahidə edirik. Bununla bağlı ölkə prezidenti tərəfindən ötən müşavirələrdə konkret tapşırıqlar müəyyənləşir və xüsusən də iri şəhərlərdə qeyri-rəqəli iqtisadiyyatın dövriyyəsi böyükdür. Gizli iqtisadiyyatın dövriyyəsi böyükdür. Məşğul əhalinin bir qismi qeyri-məşğul, yəni əmək haqqı müqaviləsi olmadan, bəzi hallarda xidməti müqavilədə olmadan işləyirlər və nəticə etibarilə həmin şəhərlərin birində tətbiq edilməsəm də artıq hansı çağırışlar var, hansı problemlər var, hansı çətinliklər var öncədən müəyyənləşdirməsinə imkan yarada bilərdi. O zaman artıq paytaxtda tətbiq edilən zaman daha asanlıqla tətbiqi mümkün idi. Yəni, etiraf etmək lazımdır ki, Yevlaxda icbari tibbi sığortanın tətbiqi zamanı üzə çıxan problemlər paytaxtda tətbiq edilən zaman üzə çıxacaq problemlərlə eyni deyil və eyni olmayacaq. Paytaxtda fərqlidir, fərqli problemlər və çətinliklər ola bilər və böyük ehtimallarda olacaq. Qeyd etdiyimiz kimi qeyri-rəsmi məşğulluq var və xüsusən də icbari tibbi sığortada haqlar işə götürənlərin yenidən əmək müqaviləsində aşağı əmək haqları müəyyənləşdirməsinə gətirib çıxara bilər. Bu da təbii ki, ödənişləri məbləğinə birbaşa təsir göstərəcək. Baxımdan biznesin əhəmiyyətli hissəsi 85%-dən çoxu Abşeron iqtisadi rayonundan və xüsusən Bakının payına düşdüyü nəzərə alsaq, təbii ki, Bakıda tədbiqdən öncə başqa bir iri şəhərdə, yəni iri bir şəhərimizdə bunun tədbiq edilməsi və yoxlanılması, yəni pilot olaraq sınaqdan keçirilməsi daha məqsədə uyğun olardı. Xəstəxanaların seçilməsi, məncə bu ən çox müzakirə edilən məsələlərdən biridir. Biz dəfələrlə
həm də Xəzər TV efirlərində də bunu müzakirə etmişik. Əslində, nə üçün dövlət xəstəxanaları seçilib? Təbii ki, arqument ondan ibarətdir ki, burada dövlət xəstəxanaları ilə işləmək daha asandır. Amma son illərin reallıqları göstərir ki, əslində, özəl xəstəxanalarla işləmək işə çətin deyil. Və özəl xəstəxanalarla, xüsusən tibbi sığortanın tətbiqi baxımından işləmək, bir sıra hallarda dövlət xəstəxanalarla işləməkdən daha asandır. Çünki özəl xəstəxanalarda olan menecment və ya bütövlükdə idarə etmə tibbi sığortanı asanlıqla qəbul edir və etiraf etmək lazımdır ki, qeyri-rəsmi ödənişlər özəl xəstəxanaların çoxunda yoxdur, amma biz dövlət xəstəxanalarında bu tip problemləri müşahidə edirik. O baxımdan mülkiyyət növünə görə icbari tibbi sığortan sənədinin qəbulunun seçilməsi, hətta müəyyən müddət olsa da belə, düşünürəm ki, arzu olunan deyil. Mən vətəndaş olaraq icbari tibbi sığortadan istifadə edirəmsə, ödəniş edirəmsə, icbari tibbi sığorta sənədim varsa, icbari tibbi sığorta sənədi mənə imkan verməlidir ki, mülkiyyət növündən asılı olmayaraq, mən istədiyim xəstəxanaya müraciət edə bilsin. Ola bilər mənim daimi olaraq, xüsusən nəzərə alsa, icbari tibbi sığorta tətbiq edilən ölkələrdə, o cümlədən Amerika Birləşmiş Ştatlarında ailə həkimləri var və ailələr adətən öz həkimlərinə müraciət edirlər. Yəni, səhv edin ki, əgər mənim icbari tibbi sığortam varsa və ailə həkimim varsa, ailə həkimim özəl xəstəxanada çalışırsa, o demək ki, mən artıq həmin həkimə müraciət etmək imkanına malik olmayacam və ya həmin həkimə müraciət etsəm, ödənişir şəkildə, hətta icbari tibbi sığorta haqqı ödəsəm də belə, ödənişir şəkildə səhiyyə xidməti almaq məcburiyyətində qalacam. Ona görə düşünürəm ki, mülkiyyət növünə ayrılması doğru deyil, çünki sizin qeyd etdiyiniz kimi prioritet odur ki, özəl sektor inkişaf eləsin. Özəl sektor inkişafı çox fərqli sferalarda müşahidə olunmalıdır və səhiyyə tibbi xidmət sektoru özəl sektor üçün vacib sferalardan biridir. Çünki səhiyyə xidmətlərinin dövriyyəsi heç də kiçik deyil və nəticə itibarilə büdcədən səhiyyə ayrılan vəsaitin həcmi də kifayət qədər böyükdür və bu kontekstdən təbii ki, özəl sektorun cəlb edilməsi və xüsusən də növbəti mərhələdə və daha yaxşı olar ki, daha qısa müddətdə özəl sektorun cəlb edilməsinə nail olmaq mümkün olsun. Ən azı digər ölkələrdə olduğu kimi icbari tibbi sığortanın tətbiqinə məsul olan qurum tender elan edə bilər və ya müsabiqə elan edə bilər. Hansı xəstəxanalar icbari tibbi sığortada iştirak etmək istəyirlər, xəstəxanalara müraciət edə bilər və onun müraciət əsasında seçim edilə bilər. Və ya paketlər fərqlidir. Ən azı müəyyən paketlərin özəl sektora, özəl xəstəxananı yönəldilməsinə ehtiyac var ki, özəl sektorda icbari tibbi sığorta ilə işləmək ənənəsinə malik olsun. Burada həm də Qan müəllim, anti-insar haqqında qanun pozulur prinsip etibarilə və rəqabət məcəlləsinin də qəbul edilməsi gözlənilir. Prinsipial olaraq, yəni qanunun fəlsəfəsinə ziddir. Ölkətin bir növünə üstünlük vermək, o biri növünə yox. Bu isə həncə qeyri-bərabərlik. Təbii insar olsa da belə, bütün hallarda insar insardır. Yəni monopoliyada onun təbii və qeyri-təbii olması sektor üçün xüsusi bir əhmiyyət daşımır və xüsusən nəzərə alsaq ki, özəl xəstəxanalar var ki, onların maddi-texniki bazası və ya xüsusən də texnoloji avadanlıqları daha yaxşıdır və nəticə itibarilə həmin xəstəxananın cəlb edilməsi mümkün idi. O baxımdan mülkiyyət növünə görə, ümumiyyətlə, bugün inkişaf etmiş ölkələrdə mülkiyyət növünə görə hər hansı bir ayrıma yoxdur. Mülkiyyət mülkiyyətdir və dövlət təbii ki, həm dövlət mülkiyyətinə, həm özəl mülkiyyətin hüquqlarını qoruyur və bu tip xüsusən də bütün ölkənə əhatə edən layihələrdə özəl sektorun iştirak etməsi daha vacibdir. Çünki bugün əslində düz səhiyyədə fərqli tendensiyalar var. Çünki elə ölkələr var ki, məsələn, Danimarkada səhiyyədə özəl kapitala icazə verilmir və ya müəyyən ölkələr var ki, Amerika Birləşmiş Ştatlarında dövlət sektorun payı olduqca kiçikdir. O baxımdan fərqli modellər var. Amma bütün modellərdə özəl sektor iştirak edən, özəl sektorun səhiyyədə payı olan ölkələrdə icbari tibbi sığorta tətbiq edilən zaman hər hansı mülkiyyət baxımından hər hansı bir diskriminasiya yoxdur. Və nəticə itibarilə həm özəl sektor, həm dövlət sektorunda çalışan, fəaliyyət göstərən xəstəxanalar birbaşa icbari tibbi sığorta paketinin subyekti ola bilirlər. Təşəkkür edirəm, Nailə xanım. Regionlardan daha öncə qeyd etdiyimiz kimi başlayacaq tətbiq prosesi. Məsələyə sırf sosial yönlə yanaşaq. Regionlarda
kadr çatışmazlığı var, belli olduğu kimi. Eyni zamanda regionlardaki xəstəxanalar özel, dövlət fərqi yoxdur. Mərkəzdəki, Bakıdakı və Sumqayıtdakı kimi xəstəxanalar kimi inkişaf etməyib. Yəni o potensial yoxdur. Və regionlardan bu prosesin başlanmasının müsbət və mənfi tərəfləri nədən ibarət olur? Yəni müsbət tərəfləri ondan ibarət ola bilər ki, kadr axını olsun. Çünki əmək haqqı artacaq, icbari sığortanın tətbiqi nəticəsində və imkanlar yaranacaq. Negativ tərəfləri də var şübhəsiz ki, çünki bu prosesin davam etdirilməsi və yeni avadanlığın gətirilməsi, kadrların formalaşması üçün zamana ehtiyac duyulur. Təbii, əlbəttə ki, ola bilsin ki, mən məsələn bu tətbiqin regionlardan başlamasını, daha ucqar rayonlardan belə deyək ki, başlamasını nəzərinizə çatdırdım, amma Vüqar müəllim daha böyük şəhərlərdə bunun tətbiq olmasını, hətta paytaxtda tətbiq olmasını tərəfdarıdır. Mən nəyə görə daha çox regionları nəzərdə tutdum. Çünki getdiyimiz yerlərdə insanların, o təminatlı insanların tibbi sığortadan istifadə edərsə, onların sağlamlığın keşiyində daha çox durmuş olarıq, mən belə düşünürəm. Çünki tək burada təminatlı ailələrdən getmir söhbət. Ailələrdə sağlamlıq imkanları məhdud olan insanlar var ki, həmin insanların, belə deyək ki, əl çatanlığı olmalıdır. Məsələn, deyək ki, bizim getdiyimiz regionlarda bərpa mərkəzləri yoxdur. Sağlamlıq imkanı məhdud olan insanlar məcburdular ki, Bakı şəhərinə üst tutsunlar. Bu çox, belə deyək ki, xoşa gəlməz bir haldır. Mən, məsələn, bu haqda hətta düşünürəm ki, bir təkliflər paketi hazırlayıb Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə təqdim etmək lazımdır. Bu haqda düşünürəm. Çünki həqiqətən də gördüyümüz halları əgər biz burada danışsaq vaxtımız çatmaz, amma ki, o insanların Bakıya həm yol pulu, belə deyək, yol xərcləri, daha sonra istifadə edəcəkləri xidmətin haqqının ödənilməsi, bunlar çox böyük maliyyə vəsaiti tələb edir. O nöqtəyi nəzərdə mən düşünürəm ki, ilk növbədə daha çox hansı regionlarda doğrudan da insanların o sosial vəziyyətini nəzərə ala biləriksə, məncə bu daha əhəmiyyətli ola bilər. Bir də ki, o sizin söylədiyiniz kimi, tutaq ki, özəl klinikalarda, səhiyyə müəssisələrinin belə deyək ki, bəzi regionlarda bu var, bəzilərində yoxdur. Bunu da nəzərə almaq məncə vacib məsələdir. Özəl sektor hələlik nəzərdə tutulmuyor bu layihədə, onu da deyək. Özəl sektor nəzərdə tutulmasa da, amma yəqin ki, yaxın gələcəkdə nəzərdə tutulacaq bu da hər halda, mən belə düşünürəm. Amma dövlət məsələm, məsələn, Mingəçeviri söylədiniz, Mingəçevirdə dövlət xəstəxanasında bu tətbiq olunurdu. Orada gələnlərin əksəriyyəti ilə az təminatlı ailələr idi. Amma orada neqativ hallardan siz dediniz, təbii ki, orada neqativ hallar da var idi. Hətta mən özüm də bunun şahidi oldum. Deyək ki, həkimlərlə mütəxəssislərin çatışmamazlığı ilə bağlı və yaxud da mütəxəssislər var, amma bunun tətbiqinin onlara belə deyək ki, sərf etməyən tərəflər də var idi. Amma siz söylədiyiniz kimi, bu tətbiq olunan rayonlarda onların maaşları artırlarsa, maliyyə vəziyyətləri daha yaxşı olarsa, o zaman yəqin ki, regionlara mütəxəssislərin axını ola bilər. Hətta belə bir şey də sizə qeyd edeyim mən. Demək, biz bir rayonda olanda belə bir eşitdim insanlardan, mütəxəssislərdən bizlə gedən. Dedi, yaxşı olardı ki, bizim maaşlarımız daha yüksək olardı, biz rayonlarda çalışmaq istəyərdik. Yəni, bu istəkdə arzuda olan insanlar da var. Yəni, biz bunların hamısını nəzərə almalıyıq. Amma hər halda mərhələli şəkildə olarsa, daha belə deyək ki, insanların mənafiyini, sağlamlıq mənafiyini müdafiə edən şəkildə olarsa, mən düşünürəm ki, regionlardan başlasaq pis olmaz. Təşəkkür edirəm, əvvəla bu proses Azərbaycan üçün yenidir və təbii ki, tətbiqinə zaman lazımdır. Çünki sadəcə olaraq hətta avadanlıqla da bitmir. Ümumi bir bazanın yaradılmasına ehtiyac var. Bu bazanın yaradılması üçün də kifayət qədər vaxt lazımdır. Mən istəyirəm, bizim həmkarımıza və gənclərimizə söz verin. Buyurun. Ruz Beyməmməd, Vüqar Məlməkdir sualımız. Bir ailədə tutaq ki, bəy işləyir, ancaq xanım işləmir, evdar qadındır.
bəzi dövlət müəssisəsində və özəl sektorda çalışır, aylıq minimum, ən azından minimum əmək haqqı alır. Bəs işləməyən tərəf bu mexanizmə necə cəlb olunacaq? Birinci sualımın davamı olaraq, ikinci sualım da budur ki, 18 yaşına çatmayan uşaqlar var. Yəni, çatmayan uşaqlar hal-hazırda bildiyim qədər ilə poliklinikalarda qeydiyyatda olurlar. Bəs onlar yəni, bu icbari sığortaya necə cəlb olunacaq? Təşəkkür edirəm. Çox sağ olun. Suallara görə sənə maarifləndirmə baxımdan çox vacib suallardır. Birinci sualla bağlı işləməyən vətəndaşlarımız üçün sığorta haqqı dövlət tərəfindən ödəniləcək. Burada amma işsizlik statusu olan vətəndaşlarımızdan söhbət gedir. Bu əslində, bu da çox məncə müzakirə olunmalı məqamdır. Çünki elə vətəndaşlarımız var ki, onlar işləmirlər, məşğul deyirlər, amma işsizlik statusu yoxdur. Yəni, müraciət edib işsizlik statusu almayıblar. O baxımdan, o proseduralarında məncə təkmilləşdirməsinə ehtiyac var. Çünki əgər ailədə işləməyən vətəndaşlar, yəni, artıq işçi qüvvəsidirsə, yəni 18 yaşından yaşı çoxdursa, amma işləmirsə, o işsiz hesab olunmalıdır. Və qanuna görə işsizlik statusu olan, yəni işləməyən vətəndaşlarımız üçün sığorta haqqı dövlət tərəfindən ödəniləcək. Amma yenə də qeyd etmək istərdim ki, burada çünki işsizlik statusu olan vətəndaşlarımız işsiz hesab olunur. Yəni, qanunun bu hissəsində təkmilləşdirməsinə ehtiyac var ki, işləməyən bütün vətəndaşlarımız hətta stans olmasa da belə, əgər o işləmirsə, o praktik olaraq əmək haqqı və xidməti müqaviləyə malik deyilsə, sığorta haqqının dövlət tərəfindən ödənilməsi təmin olunsun. İkinci sualla bağlı, uşaqlar da güzəşli kateqoriyaya daxildir. Uşaqlar, yəni hər hansı ailənin işləyib işləməməsinə anasılı olmayaraq, sığorta haqqları dövlət tərəfindən ödəniləcək. Və ailədə uşaq varsa təbii ki, görə, hətta ailə üzvləri işləsə də belə, həmin sığorta haqları dövlət tərəfindən qarşılanacaq. Amma təbii ki, inkişaf etmiş ölkələrin, Elçin müəllim qeyd etdi, bəzi ölkələrdə icbari tibbi sığortanın tədbiqi uzun zaman alıb. Amerika Birləşmiş Ştatları icbari tibbi sığortanın ən çox zaman baxımından çətin tədbiq edən ölkələrdən biridir. Bildiyiniz kimi, Obama hökumətinin Medicaid deyən bir paketi var idi, hətta İndiki prezident mütəmadi olaraq həmin paketi tənqid edir, çünki indiki respublikaçılar daha çox liberal iqtisadiyyatın tərəfdarıdırlar, demokratlar daha çox dövlət dəstəyinin tərəfdarıdır və nəticə itibarən Amerika Birləşmiş Ştatlarının özündə belə tibbi sığortanın tədbiqi uzun müddət aldı, çünki hətta Amerika Birləşmiş Ştatları 2000-ci ilin əvvəllərinə dək əhalisinin təxminən 60%-nin sığortası yox idi. Baxmayaraq ki, liberal ölkədir, ödəmə imkanları genişdir. Ona görə icbari tibbi sığortanın tətbiqi əslində asan bir proses deyil. Ona tam olaraq ölkənin, cəmiyyətin, qanunvericiliyin, bütün institutların hazır olması çox vacibdir. Və çünki dövlətin bir öhdəliyi var. Dövlət, yəni çəvirən ki, dövlət biz, ola bilər sualın davamı ola bilərdi, amma dövlət dəstəyi baxımından dövlət kimlərin haqlarını ödəyəcək. İşləməyən vətəndaşlarımız dövlət tərəfindən ödəniləcək, uşaqların haqları dövlət tərəfindən ödəniləcək, az təminatlı vətəndaşlarımızın sığorta haqları dövlət tərəfindən ödəniləcək, qaçqınlar əlavə olundu dünənki müzakirələrdə dövlət tərəfindən ödəniləcək və praktik olaraq dövlət tərəfindən kifayət qədər böyük kateqoriya vətəndaşlarımızın sığorta haqlarının ödənilməsi nəzərdə tutulur və digər inkişaf etmiş ölkələrdə də praktika belədir. O baxımdan dövlətin də bir sosial öhdəliyi var. Və o sosial öhdəliyin də təbii ki, büdcədən qarşılanır, büdcə gəlirləri, büdcə maliyyə təminatı çox vacibdir. O baxımdan düşünəm ki, hər halda ümid edək ki, 2020-ci ildə tam olaraq icbari tibbi sığortanın tədbiqinə nail olmaq mümkün olacaq, amma yenə qeyd etmək istərdim ki, icbari tibbi sığortanın tədbiqi hətta Amerika Birləşmiş Ştatlarının təcrübəsi göstərir ki, kifayət qədər çətin bir prosesdir. Təşəkkür edirəm. Ayxan, əlavəniz varsa, əlavəm odur ki, mən düşünürəm ki, ümumiyyətlə icbari hər hansı görülən bir işlə bağlı mütləq yeniliklə bağlı maarifləndirmə işi gücləndirilməlidir. Mən belə düşünürəm və bu sahədə də media burada da
media nümayəndələri olmaqdan istifadə edərək mən düşünürəm ki, maarifləndirmə işini qarşılıqlı olaraq həm vətəndaş cəmiyyəti, həm media gücləndirməlidir. Hətta bilirsiniz ki, Dövlət Dəstəyi Şurası da elan etdiyi müsabiqədə icbari sığorta üzrə Dövlət Agentliyi ilə birgə müsabiqə elan edibdir maarifləndirmə işinin aparılması ilə bağlı. Və biz də qeyri-hökumət təşkilatı olaraq İbuqar mənim də söylədiyi kimi bu çox da asan bir proses deyil və hamılıqla biz bu prosesə qoşularaq kimin əlindən nə gəlirsə onu etməlidir ki, bu maarifləndirmə işini genişləndirək və əhalimiz daha çox bu haqda məlumatlı olsun. Təbii ki, ən böyük problem insanların icbari sığorta haqqında məlumatlarının az olması ilə bağlı. Çünki insanların həqiqətən də məlumatı azdır. Təşəkkür edirəm. Resmən çox sonra bir şey də qeyd etmək istərdim ki, icbari tibbi sığortada həm də fiziki imkanlara məhdud olan, yəni əlillərin, əlil vətəndaşlarımızın icbari tibbi sığortası dövlət tərəfindən qarşılanacaq. Eyni zamanda əgər ailədə pensiyası varsa və pensiyası işləmirsə, işləməyən pensiyaçıların da icbari tibbi sığorta haqları dövlət tərəfindən ödəniləcək. Amma əgər pensiya yaşı tamam olursa, işləyirsə, işləməkdə davam edirsə, o zaman təbii ki, əmək haqqıdan icbari tibbi sığorta ödəniləcək. Baxımdan pensiyaçılar və eyni zamanda əlillər də dövlət tərəfindən icbari tibbi sığortanın ödənildiyi qrupa daxildir. Təşəkkür edirəm. Gənclərimizə də imkan yaradım bu sualı üçün. Kim sualı var? Azərbaycan İlahiyyat İnstitutu 1-ci kurs tələbəsi Əbdurrəhmanov Elad. Mənim sualım bundan ibarətdir ki, Bakı və Sumqayıt şəhərlərində peşəkar kadrların çoxluğuna baxmayaraq, icbari sığortanın tətbiqinə ilkin mərhələdə regionlardan başlanır. Bu nə dərəcədə doğrudur? Təşəkkür edirəm. Prinsipiyyət bayılır. Buyurun. Məyyən qədər münasibət bildirdi öncə. Məncə, hər halda regionların, region və şəhərin seçilməsi, qeyd etdiyimiz kimi, fərqli struktura malik olan iki yerin seçilməsi ilə bağlıdır. Amma təbii ki, paytaxta yaxın ərazilərdən də rayonun və eləcə də şəhərin seçilməsi daha məqsəd uyğun olardı. İxtisaslı kadrlar çox vacibdir. Çünki ixtisaslı, əgər Yevlaxda icbari tibbi sığorta tətbiq olunursa və Yevlaxda yaşayan vətəndaşımız Bakıda tibbi xidmətdən istifadə edirsə, onun üçün artıq icbari tibbi sığortanın Yevlaxda tətbiq edilməsinin elə ciddi əhəmiyyəti olmur. Çünki siz nəzərə alsaq ki, bəzi hallarda hətta rayonlardan xəstəxanalar belə xəstənin vəziyyəti yaxşı olmadığı halda paytaxta aparmağı məsləhət bilirlər. O demək ki, təbii paytaxta beləcə Sumqayıtda ixtisaslı kadrlar və həkimlər daha çoxdur. Ona görə təbii ki, yaxınlıq məsafəcə və ya ixtisaslı kadrların daha çox olduğu bölgənin və şəhərin seçilməsi daha məqsəd uyğun olur. Güman edirəm ki, Sumqayıtın daha ilkin mərhələdə seçilməsi və Sumqayıt şəhərində onun tətbiq edilməsi daha məqsəd uyğun olar, çünki Sumqayıt olardı daha doğrusu. Sumqayıt ixtisaslı kadr baxımından iqtisadi kadrları maliyyəti, eyni zamanda Sumqayıt şəhərdir və o şəhərlərin o iqtisadiyyatın strukturu baxımından olan çağırışları və çətinlikləri Sumqayıtda da üzə çıxa bilər və artıq paytaxta tədbiq olunmamışdan qabaq Sumqayıtda onun pilot olaraq tədbiq edilməsi həmin çətinliklərin daha öncə müəyyənləşdirməsinə gətirib çıxara bilərdi və paytaxta artıq icbari tibbi sığorta tədbiq edilən zaman həmin faktorlar nəzərə alınaraq icbari tibbi sığortanın tətbiqi mümkün olardı. Vaxtımız çox az qalıb, ona görə də qısaca olaraq mənim də bir sualım var. Necə düşünürsünüz? İcbari sığortanın indiki mexanizmi, mövcud tətbiq mexanizmləri onun daha çox sosial yükünün öndə olduğunu təsdiqləyir və yaxud digər tərəfinin, yəni iqtisadi yükünün öndə olduğunu? Mənə görə sosial yükünü yəqin ki, çünki bu sahədə çalışdığım üçün mən düşünürəm ki, bu daha çox sosial yükünü belə deyək ki, üzə çıxartmış olur ki, insanların sosial vəziyyətinin yaxşılaşdırılmasına fürsət verəcəkdir icbari tibbi sığorta. Təşəkkür edirəm verişimizə gəldiyinizə görə. Təbii ki, icbari tibbi sığorta bütövlükdə sosial bir layihədir və proses irəliyə getdikcə mövcud bugün problem kimi görünən məsələlərin də öz həllini tapacağını düşünürük və təbii ki, bu həllə də əsas yardım göstərən, dəstək verən medianın bu məsələləri açıq şəkildə müzakirəyə çıxarmasıdır. Azərbaycan dövləti, Azərbaycan prezidenti vətəndaşın yanındadır. Azərbaycan prezidentinin yürütdüyü siyasətin təməlində Azərbaycan vətəndaşının rifahı və sağlamlığı dayanır. Bu günlük isə bu qədər. Sabah eyni vaxtda, eyni məkanda görüşmək müdirlə sizdən ayrılırıq. Salamat qalın. Düzgün seçim. Hər zövqə uyğun. Elatos, bir Azərbaycan brendi.